Azərbaycan Avropa İttifaqı üçün enerji təchizatı sahəsində daha əhəmiyyətli tərəfdaşa çevrilir. Biz Avropa Komissiyası tərəfindən hər zaman etibarlı tərəfdaş sayılmışıq. Bugün biz nefti, təbii qazı, elektrik enerjini, neft kimya məhsullarını, neft məhsullarını ixrac edirik. Ümid edirik, bu yaxınlarda yaşıl enerjini ixrac etməyə başlayacağı Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristan arasında müvafiq razılaşma Avropa İttifaqı Komissiyasının xanım sədrinin iştirakı ilə ötən ilin dekabr ayında Buxarestdə imzalandı. Bir sözlə, bu, Cənub Qaz Dəhlizi kimi mega layihənin başa çatmasından dərhal sonra sözün əsl mənasında digər qlobal mega layihədir.